Bu dörd qoçaqlar heç üstündən 2 gün keçməmiş 7 yaşlı Fəridin qatilini çalışıb tapdılar. O məşqçini və mənsub olduğu ə-döyüş idmanı ə-qruplaşmasını saxlayan oligarxlar dərhal imkan resurslarını və xidmətlərindəki jurnalistləri də işə salıb. Ölən uşağın onsuz da əməlli psixoloji durumda olmayan və uşağının ölümündən də sonra betər başı itmiş hala düşən anasından tez jurnalist fəndi ilə ə-müsahibə götürdülər. Xəbər verir ki, bu sözləri Facebookda hüquqşünas kriminalist İlqar Altay yazıb. O, məşqdə ağır xəsarət alıb dünyasını dəyişən uşağın anasını günahlandıranları qınayıb. Turhaturla ictimaiyyətə yaydılar ki, Fəridin anasından bunları nə gözləri nəsə, su içmirə və qadın özünü bir cür şübhəli aparır, gözündən yaş çıxmır, danışılı hərəkətləri şübhə doğurur. Bu qadında nəsə var, uşağını heç bezinə alana oxşamır, o məşqçiyə vurulmuşaya oxşayır, filan. Az qala, yekun nəticə olmaqla fikir yayalar ki, demək, ananın öz oğlunun önümündə əliyə var. Hələ mükafatdan başı gizərlənib, fərəhlənən bəzi jurnalistlər yazırlar ki, biz gedib istintakçı, kriminalistdən də yaxşı iş apardıq, qadını sözə tutub, söz almaqla. Elə bilirlər, bununla iş bitdi.